İsmail Haniyə Tehranda Hizbullahın hərbi komandirlərindən təşkilatın lideri Həsən Nəsrullahın sağ əli kimi tanınan Fuad Şükri isə Beyrutda öldürüldü. Bir-birinin ardınca təşkil edilən bu sui-qəsdlər dünyadakı hadisələr, xüsusən də yaxın şərqdəki qanlı qarşıdurmalarda mövcud gərginliyi tamamilə artırdı. İsrail 24 saat ərzində baş tutan bu sui-qəsdlərlə təkcə Hizbullaha və Həmasa deyil, İrana, Suriyaya və yaxın şərqdəki bütün rəqiblərinə meydan oxudu. Ancaq bu meydan oxuma sıradan bir hərbi siyasi addım olaraq qalmayacaq. İranın, Hizbullahın və bölgədə İranın koordinasiya etdiyi proksi qüvvələrin hazırlıq səviyyəsinə gətirilməsi daha ciddi əməliyyatlara hazırlıqlardan xəbər verir. Beləliklə, İran-İsrail müharibəsinin reallaşması ehtimallarından danışacaq. Paraleldəyik. Uzun şərhə ehtiyac yoxdur. Madam ki, hadisələr bu nöqtəyə gəlib, İran İsraili vurmalıdır. Xüsusilə İsmail Haniyə kimi Fələstində azadlıq simvolu qəbul edilən bir rəhbərin Tehranda Sepahın qoruması altında sui-qəsdə qurban getməsi İranın dövlət imicinə zərbə vurdu. Tehranda fikirləşirlər ki, belə ağır bir durumu ancaq bir yolla düzəltmək olar. İsrailə daha ağır zərbə vurmaqla. Ona görə də İranın İsrailə zərbə endirməsi artıq istək yox, zərurətdir. Bunu etməyəcəyi təqdirdə, hər halda hər kəs üçün İranın özünü dövlət adlandırması ilə adlandırmaması arasında fərq qalmayacaq. Bəs yaxşı, İran niyə hələ də zərbə endirmir? Gəlin xatırlayaq. Bir neçə ay əvvəl İran İraqdakı səfirliyinin vurulmasına cavab olaraq İsrailə raket yağışı başlatdı. Yüzlərlə raket atıldı. Ancaq bir-iki fəsadı nəzərə almasaq, İsrailə ciddi zərər dəymədi. Bu isə İsrail ilə bərabər onun müdafiəsinə qalxan Britaniya və Amerika Birləşmiş Ştatlarının məharəti idi. Yəni, rəsmi Tehran həmin hadisədən dərs çıxarıb. Hər nə qədər mütəşəkkil hücum etsə də, bu hücumun de-facto koalisiya yaratmış Amerika Birləşmiş Ştatları Britaniya və İsrailin birlikdə dəf edəcəyini bilir. Ona görə də tələsmir və bu dəfə daha detallı plan hazırlayır. Hücumun daha ağır fəsadlara yol açmasına nail olmaq istəyir. Yadınızdadırsa, bir neçə gün əvvəl Rusiyadan İrana hərbi texnika daşıyan təyyarələrin endiyi barədə məlumatlar yayıldı. Ardınca isə İranın Rusiyadan ən effektiv raketlərini və hava hücumundan müdafiə sistemlərini, eyni zamanda Su-35 kimi qırıcılarını istədiyi bildirildi. Yəni, Tehran anlayır ki, Britaniya və ABŞ-ın müdafiə etdiyi İsraili öz hərbi imkanları ilə cəzalandıra bilməyəcək. Həmçinin İran İsraili cəzalandırarkən qərblə qarşı durmağı yaşamaq istəmir. Körfəzdə İranın məğlubiyyətə uğramasını, ən azından ağır zərbələr almasını gözləyən ərəb dövlətləri var. Onlar anında mübahisəli ərazilərdən tutmuş, tranzit layihələrə qədər bütün strateji məsələləri öz xeyirlərinə həll etmək üçün fürsət əldə etmiş olacaqlar. Anlaşılan qədəri ilə Ərəb dövlətlərindən Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistanı kimi əsas dövlətlər nə Fələstin davasında, nə mümkün İran-İsrail müharibəsində din qardaşlarını dəstəkləyirlər. Çünki onların maraqları dini prizmadan hesablanmır, dövlət maraqlarını üstün tuturlar. Bu isə İsrail və İranı savaşdırıb birini digərinin əli ilə məhv etməkdən ibarətdir. Bir də Rusiya faktoru var. Rusiya kollektiv qərb ilə mübarizədə ciddi sınaq verir. Məğlub olmur. Hətta hər gün az da olsa Ukraynadan torpaq qoparır. Ancaq bu, pir qələbəsindən başqa nəsə deyil. Çünki Rusiyanın Ukraynadan qopardığı torpaqlar sadəcə regional çərçivədən uğur sayılır. Qlobal qərb nə itirir ki? Əksinə onlar qazanırlar. Ona görə ki, Rusiya kimi böyük bir dövlət artıq 2 il yarımdır ki, Ukraynada vaxt və güc itirir. Moskva bunun fərqindədir. Çalışır ki, qərbin başının qarışacağı və efor sərf edəcəyi daha qlobal bir münaqişə ocağı yaratsın. Yaxın şərqdən daha effektiv variant isə ola bilməzdir. Haniyənin ölümünün mistik sirləri də bu kimi məsələlərdə özünü biruzə verə bilər. Haniyənin ölümü İranı mat qoydu. Hazırda İranın İsrailə hücum etməkdən başqa variantı qalmır. Yəni, yaxın şərq Ukraynadakından daha qlobal xaosla üzləşə bilər. Amma bu o demək deyil ki, hər şey Rusiyanın planıdır. Ola da bilər. Ancaq bütün ehtimallar təsir Rusiyanı göstərmir. Qlobal qarşıdurmanın Ukraynadan yaxın şərqə keçməsi ən başda elə Ukraynanın özünə sərf edir. Bir də onun əsas havadarlarına. Bu ehtimalda isə bütün oxlar Böyük Britaniyanı göstərir.
Bəlli məsələdir ki, Qərb Ukraynanın qələbəsini istəmir. Ona görə də ona lazım olan səviyyədə deyil, situasiyanı qoruyacaq səviyyədə dəstək verir. Prosesi belə saxlayıb, illərlə Rusiyanın başını qatmaq istəyirdilər. Amma planları alt-üst edəcək dəyişikliklər ehtimalı yaranıb. Əgər ABŞ-da Donald Trump yenidən prezident seçilərsə, bu halda Vaşinqtonun Ukraynaya əvvəlki kimi dəstək verəcəyi mümkün görünmür. Yəni, Ukraynanın müdafiəsi və mövcud status-quo-nun qorunması üçün bütün xərclər Qərbin üzərində əlavə yük kimi qalacaq. Amma London hesablayır ki, münaqişə yaxın şərqə keçərsə, yenə əsas xərc ABŞ-ın üstünə düşəcək, Ukraynada isə əməliyyatlar nisbətən azalacaq. Çünki Rusiya Qərb blokunun yaxın şərqi tam nəzarəti altına almasına hər nə yolla olur olsun mane olacaq. Bütün bu nüansları aydınlaşdırdıqdan sonra əsas suala tam miqyasda cavab vermək az-çox mümkün olur. İran İsrailə hücum edəcəkmi? Bayaq da qeyd etdiyimiz kimi, elə situasiya formalaşdırdılar ki, İran öz dövlət nüfuzunu qorumaq üçün İsrailə cavab verməyə məcbur qalıb. Amma paraleldə də dünyadakı ümumi geosiyasi mühiti doğru qiymətləndirir. Yaxşı bilir ki, onu İsrail ilə savaşa sürükləmək istəyənlər yaxın şərqi Ukrayna örnəyində olduğu kimi poligona çevirməyə çalışırlar. İsrail, ABŞ və kollektiv qərbdən dəstək alacağı üçün Tehran da Rusiya və Çinin dəstəyinə möhtac qalacaq. Bu isə Səfəvilərin, Qacarların, Ağqoyunluların, Səlcuqların, Qaraqoyunluların min illərdir əzəmət gətirdiyi İranın proyekt dövlətə çevrilməsinə səbəb olacaq. İranın zərbə endirməsi də məhz bu səbəbdən gecikir. Tehran çalışır ki, zərbə endirərək öz nüfuzunu qorusun, amma bu zərbələr qlobal qarşıdurmaya keçid verməsin. Ancaq buna nail ola biləcəkmi? Əsas sual budur. Hər halda növbəti paralellərin birində bu suala da cavab verməyə çalışacağıq. Hələlik isə sağ olun, salamat qalın.